akşamımız hayır aziz dostlar. Ya belediyelere iyi akşamlar arkadaşlar. Gelin itiraf edeyim ki çok maraklı bir vaxta yaşayırıq. Bu hafta tarih yazıldı. Tarih, haberleri okuyursun demen bütün teferruatlara varmıram ama bundan sonra biz bizi, düşmene batan biz, mensiz, sensiz biz. Her iki dilde eyni mena veren biz. Tebrik ederim her birinizi. Biz de bu akşam yola yoldaşlarımızla çıkırıq. Mən qonaqlarıma yaxşı baxıram ama siz de onları sona kadar izleyin. Bu akşam da çok maraqlı 3 həmsöhbətim ve FM Express grubu Fatih'in divanında. Bugün Oksana Rəsulovanda oynadığı seriala bakıram. Deyirəm, biz axırıncı evvel nə vaxt görüşmüşük? Pandemiyadan əvvəl. Sözün əsl mənasında keçən il fevralın 15-i bura gəlmişdi və məncə 16 aylıq fasilə yenidən görüşmək üçün səbəbdir. Fatih İndivanında Oksana Rəsulova. Hoş gördük. Sen deyirsin 16 ay. 16 hafta. Hafta. 16 hafta. 16 ay hardan ve bizim son görüşümüzden bu yandan yani neyin ki ülkede, dünyada her şey değişti. Neden her şey değişti? Sen hayatında da. Benim hayatımda değişti. Ha? Çok şey değişip. Değişip, çok şey değişip ve inşallah ki daha yaxşı şeylere doğru değişecek. Süper. Ben çok sevinirim, bu beni de çok sevindirir. Ancak bir sen neden başlayaq? Bak, sen hayatının indi hansı dövrüdür? Sen onu nece adlandırırsan? Bu bir rəngdir, bu bir mahnıdır, bilmirəm nədir ama... Mən düşünürəm ki, bu deməli hal-hazırda mənim həyatımın bir analıq dövrüdür. Oo, süper. Analıq dövrüdür. Yəni daha çox bu qayğılarda. Daha çox bu qayğılarda, amma yəni yenə də iş, təbii ki, biz işsiz, biz yaradıcı Hı-hı. insan olaraq alınmır işsiz. İşsiz olmayan olanda hətta insan ruh cəhətdən yəni başlayır yəni ölür də belə deyə də hər amma şey əlinə. Sən alın. İşin ancaq yaradıcı iş deyil axı, sən biraz da idarə edirsən, yəni idarəçiliyi var, biraz sahibkarlığı var deyə. Mən hərdən deyirəm, yəni kənardan baxıram, düşünürəm ki, yəni sən çox zəhmətkeş adamsın. Bunu etiraf eləmək lazımdır. Və belə adətən aktiv adamlar, heyf ki, bütün bu dövr ərzində çoxlu gir, çıx və koronaya yoluxurdular. Sən də? Mən koronaya yoluxmadım. Xoşbəxtlikdir. Bəli, mən yoluxmadım, amma mənim ailəmdə olan, demək olar ki, bütün ailə üzvlərim yoluxdular, bir məndən başqa. Amma halbuki ən çox yəni insanlarda ünsiyyətdə mən idim. Aha. Yəni çəkilişlərimiz oldu. Bizim ictimai tələ kanalında yayımlanan Yalan Həqiqət serialı. Biz pandemiya dövründə çəkdik onu və elə oldu ki, yəni belə deyək də çox yəni bir 3-4 ay ərzində biz ünsiyyətdə olduq insanlarla, aktyorlar falan Hı. və elə oldu ki, həqiqətən də maska da taxırdıq hər şeydə, amma yəni şükürlər olsun ki, mən yoluxmadım. Yəni. Maska qoruyur. Çox adam inanmır. Həqiqətən çox adam düşünür ki, əşi nə olacaq, amma elə deyil. Peyvənd olunmuşam və planlaşdırsam? Bəli, peyvəndin bir etabı olunmuşam, artıq ikinci etapını gözləyirəm. Çox yaxşı, bu çox nümunəvi davranışdır, mən hesab edirəm. Sənin çox sevdiyin və bizim də heç də kiçik rəğbətlə yanaşmadığımız Hindistanda Aha. koronavirusla bağlı vəziyyət... Çox gərgindi, hədsiz dərəcə. Bütün dünya oradan danışır. Bütün dünya oradan danışır, hətta hindistanlılar özləri belə oradan danışırlar. Yəni, mənim dostlarıma, mən hər dəfə onlara, yəni ki, I'm feeling sad for you, all of you, yəni deyirəm həqiqətən də, çünki çox pis nəticələr var orada və inanın ki, yəni, kütləvi şəkildə insanlar rəhmətə gedir orada. Bu çox yəni, faciəvidir. Həqiqətən. Sən onlardan danışanda nə deyirlər adətən? Adətən, yəni artıq məni çağırmırlar Hindistan, deyirlər ki, yox hələ gəlmə, yəni dayan hələ. Mən görürəm ki, mənim bir çox dost, məsələn, dost, Hindistanlı dostlarım, hansı ki, məsələn,
övladlar da toy eləyir falan. Onlar gedirlər Maldivdə eləyirlər, harda ki, və yaxud Filippində. Təhlükəsiz. Təhlükəsiz yerlərdə eləyirlər. Amma Hindistanda ümumiyyətlə demək olar ki, evdən qırağa ümumiyyətlə heç kim çıxmır. Sən evdən kənara nə qədər getdin? Yəni, rayona gedirdinmi? Bəli, bəli. Məndə... Karantini də dedilər, rayonda keçmiş. Karantində mən o qədər mənə pis təsir edirdi. Karantin, karantinin yadındadır. 5 mart, keçən ilin 5 martı mən getdim rayona və orada 3 ay heç yerə çıxmadan qaldım. Yəni, mən çox düzgün şəkildə o karantini riayət edirdim. Ümumiyyətlə, kənd həyatının ən bəyəndiyin cəhəti nədir? Ən bəyəndiyim cəhəti dağ havası. O? Hə, dağ havası. Çox xoş deyirəm mən o havanı. Sən ailən rayon mərkəzində yaşayır, yoxsa biraz kənarda yaşayır? Yox, anam, atam hal-hazırda, qardaşım burada yaşayır, amma anam, atam yaşayır Şabran rayonunda, Pirəmsən kəndində. O, həla. Orada olanda şəhərin nə üçün darıxırdın? Orada olanda... Birincisi, qorxudan heç nə üçün darıxmırdım. Ancaq fikirləşirdim ki, özüm sağlam olum, övladım və ailəm sağlam olsun. Amma o yavaş-yavaş evdə otururdum da, təbii ki, biraz başlayırdım darıxmağa iş üçün, yaradıcılıq üçün. Ay, o planda o qaldı. Çünki bizim bir çox proyektlərimiz qaldı. Yarımçıq. Yarımçıq qaldı. Hətta deyərdim ki, yaxşı proyekt. Məsələn, mənim Hindistan səfirliyindən böyük konsertim qaldı. Yəni, biz burada konsert eləməliyik. Sonra aktrisa, bilim, tanıyarsız yəngik, Xema Malini kimi, Zita Gita'da oynayan. Bəli, biz onun production olaraq onun konsertini təşkil eləyəcəkdir aprel ayında. Oxuyur həm də ona görə? O oxumur. Onun böyük bir rəqs akademiyası var. O oynayır səhnədə. Bəli, o oranın direktorudur. Və özü də səhnəni rəqslərlə rəqs eləyir. Biz onun rəqs konsertini istəyirdi verə sarayda, Heydər Əliyev sarayında, amma təəssüflər olsun ki, pandemiya. Amma yenə də deyirəm ki, biz gözləyirik ki, açan ki, hər şey açılsın, tam şəkildə onlar hamısı həyata keçir. Pandemiyadan sonra ilk getmək istədiyin ölkə? Pandemiyadan sonra ilk getmək istədiyim ölkə Türkiyə. Çox istəyirəm Türkiyə, bəli, Bodruma çox istəyirəm gedim. Bu həftə hamı Türkiyə getmək istəyir? Bu həftə hamı Türkiyə getmək istəyir, amma mən gedə bilməyəcəm, çünki bizim yeni layihəmiz başlayır qonşu kanalda, yəni serial layihəsi, amma orada mən... Gəl bizim kanala qayıdaq, yalan həqiqət serialına. Gəl qayıdaq. Bu serial çox adam onu təriflədi. Mən həmişə səmimi olsaq gözləyirəm ki, serial bitsin, bütün seriallar YouTube-a yerləşdirilsin və sonra artıq bu qədər rahat, çünki bir nəfəsə baxılır. Ona görə mən belə öyrəşmişəm, bir nəfəsə, bir şəmbə gününü buna həsr eləmək. Nəyə görə yalan həqiqət serialına baxmayanlar girib YouTube-da onu axtarmalıdır? Siz inanırsınız ki, mən bu qədər ajotaj gözləmirdim. Yəni, həqiqətən də gözləmirdim. İnsanlar, yəni, biz elə oldu ki, biz YouTube-a yükləyəndə, yəni ki, ictimai kanalın SMM hissəsi, yəni, YouTube-a yükləyəndə onu, elə oldu ki, yəni, orada bəzi musiqi problemləri baş verdi və silindi video və təkrar yüklənmə, yəni, orada bir-iki gün elə bir-iki vaxt itirildi də. Siz inanırsınız nə qədər? Gündə, yəni, mən, yəni, yalan olmasın, bəlkə 2000-ə yaxın bizim production məktubu aldı ki, nə oldu bu seri, haçan yükləyəcəksiniz bunu, yəni, yüklüyündə baxaq da, çünki dəhşət dərəcədə mənə Rusiyada yaşayan azərbaycanlılar, yəni Almanyada yaşayan azərbaycanlılar yazırdı ki, bəs çox mükəmməl serialdır, nə bilim belə. Hətta mən çox ajotaj, yəni mən gözləmirdim ki, yəni bu qədər ajotaj yarada bilər. Amma həqiqətən də yaratdı. Amma ölkədə bu komediya janrında serialların daha çox baxıldığı dövrdür. Sən niyə hələ də dramı seçirsən? Çünki bilirsiniz necə, dram, komediya, yəni hamı komediyanı çəkir və bir dövr oldu ki, komediyanı o qədər çəkdilər ki, yəni bir az artıq yorulduq bu komediyada. Dram klasikadır da, yəni ki, dramı təbii ki, ola bilsin ki, biz keçmişdə olan dramatik filmlər kimi daha da belə deyə, yəni, çəkmirik ola bilsin ki, və yaxud Hollywoodda olan kimi çəkmirik, amma öz Azərbaycan sayağı çəkirik də, belə deyə icra edirik. Mənə elə gəlir ki, drama hər kəs baxa bilər, ailədə olan hər kəs baxa bilər. Komediya elədir ki, məsələn, mənim anam komediya oturub baxmır. Və yaxud mən ümumiyyətlə komediyanı çox da sevmirəm, məsələn, durub, hə, oturub. Amma buna baxmayaraq deyilər ki, güldürmək ağlatmaqdan daha çətindir. Daha çətindir, bəli. Bəs ağlatmağın hansı çətindir? Deməli, mən belə deyim də, yəni güldürürlər, amma ola bilsin ki, tam da o güldürür. Məsələn, mən... Tamam, dramın ən çətin tərəfi nədir sənin üçün? Dramın ən çətin tərəfi mənim üçün, yəni onu yaşamaqdır. Çünki dram həqiqətən də yaşa... Güldürmək
çətin də olsa, amma dram mənə elə gəlir ki, dram güldürməkdən daha çətindir. Çünki dramı insan gərək onu yaşasın, yəni onu obraz olaraq aktör gərək o qədər yaxşı yaşasın ki, o qədər yaxşı o hissləri versin ki, insan həqiqətən də oturub qarşısında məsələn kədərələ bilsin, kövrələ bilsin, onunla gülə bilsin, onu yaşasın. Və inanın ki, yalan həqiqəti biz baxanda, ay Allah, nə qədər Eldar Həlimə, Eldar Həlimə, o qədər insanlar biz istəyirik Eldar Həlimə, belə... Hətta deyən oldu ki, 24 seyrədə, bəs niyə belə tez bitdi? Hətta belə bir şey də oldu. Yaxşı, ümumiyyətlə, sən Oksimediyanı yaradandan sonra faktiki idarəçi oldun və istəyirəm bu barədə danışasan ki, qadın idarəçi olmağın hansısa çətinlikləri varmı? Çox böyük. Hərdən hiss edirsənmi ki, sən kişi olsaydın, sən... Bu qədər problem yaşamazdın. Bilirsiniz, haradasa çətinliyi var, haradasa da müsbəti də var, mənfisi də var. Deyim sizə necə, təbii ki, birinci addım məndə yaxşı alınmadı. Hamı elə bilir ki, ilk dəfə olaraq... Bədii filmi. Bədii filmi, bəli, biz... Mən düz xatırlıramsa... Şəri Qarşanda. Hə, mən ona baxmışam. Şəri Qarşanda olaraq mən deyim də sizə, yəni necə alınmadı. Nə xoşuna gəlmədi orada? Biz tamaşaçı toplaya bilmədik. Çünki mən çıxışı aprel döyüşlərinə düşdü deyə, ümumiyyətlə, yəni, heç kəs o abuhavada deyil idi. Kinoya getmək, yox idi. Bəli, onda qaldı, yəni, filmə demək olar ki, heç kəs baxmadı. Amma YouTube-da çox böyük bir ajatajı səbəb oldu. Mən onu deyəcəyim ki, YouTube-da da baxıblar. Səbəb oldu. Belə deyək də, məni aldatdılar. Bəzi tərəfdən mən aldandım, yəni pul baxımından haradasa az xərcləməli idimsə, bir az çox xərclədim, yəni bilmirdim deyə, başa düşürsünüz, yəni mənim təcrübəm yox idi. Bir də ki, mən demək olar ki, tək idim o proyektdə, yəni mən tək idim, özüm hər kəsi yığmışdım belə. Bir az o təcrübə, amma sonra o deyilər insan... Təcrübə sonradan gəlib dəyişir də, düzdür. Və sonra amma sağ olsun ki, mənim həqiqətən də daimi bir komandam var ki, hansı ki, hər bir proyektə mənimlədir. Və o komanda mən o qədər güvənirəm ki, və bilirəm ki, haradasa ona deyim ki, qadınlığımdan özüm istifadə edirəm. Bu barədə biraz daha etraflı. İstifadə edirəm ki, məsələn, nə bilim, qiymət baxımından, nə isə, haradasa çox vaxt, məsələn, sağ olsun. Bu müsahibədən sonra da ondan istifadə edə İstifadə elə biləcəm, çünki məsələn, hansısa bir məkanda mən kimə səbəkəm o pulla o məkanı verərdilərsə, məsələn, sağ olsunlar, hörmətim o məkəmdə var, məkəmdə məni çox istəyirlər, bilmirəm, amma sağ olsunlar, yəni onu mənə belə jəst edirlər. İcazə verirlər. İcazə verirlər. Yəni bir çox şeylərdə bu mənə kömək eləyir. Aksana, indi isə istənilən maraqlı serialın ortasına girən reklamlardan biri də bizim səyinə söhbətin arasına girir. Sən yoga ilə də məşğul olursun. Bəli. Yəni, maraqlıdır ki, yoga ilə məşğul olanlar da mı işdə əsəbləşir? Təbii ki, yoga ilə məşğul olan əsəbləşir, çox əsəbləşir. Yəni, mən deyim ki, sizə yoga yox, amma analıq hissi mən daha da sakitləşdirdi. Nəinki yoga. Yoga. Çox maraqlı bunu deyirsən, aha. Bəli, məsələn, mən qabaqları yoga ilə daha çox... Məşğul idim və hətta 2017-ci ildə mən yoga üzrə Hindistan səfirliyi tərəfindən səfir seçildim və hal-hazırda Hindistan səfirliyində yoganı təbliğ edən insanlardan biriyəm. Bu yaxınlarda bizim böyük konferansımız olacaq yoga haqqında. Yəni, yoga insana sağlamlığı verir. Sağlam vücud, sağlam düşüncə, rahatlıq verir. Amma bilirsiniz, biz elə bir işdə işləyirik, yəni orada nə yoga kömək eləyirsən. Başqa bir şey. Bir vacib məsələni də mənə açıqla və salam, mən əl çəkirəm. Övladının dünyaya gəlməsi səni necə dəyişdirdi? Oy, çox dəyişdi. Mən dərim 360 dərəcə. Mən çox dəyişdim, qabaq mən çox səbirsiz idim, bir şey deyən kimi özümdən çıxırdım, bilmirdim, yəni səbirsizliyindən də bilmirəm, nədənsə, yəni haradasa agresiv cavab verə bilərdim kiməsə, amma uşaq dünyaya gələndən sonra aksanı tamamilə dəyişdi. Yəni mən daha da pozitivləşdim, daha da, belə deyək də, çox şey əhmiyyət vermirəm. Yəni, bu problemdir, xırda problemdir. Mən qabaqla şişirdədim, qoyardım ki, ay, yox, bu nə deməkdir. Amma indi yox, deyirəm ki, heç problemdir, bunu həll eləmək olar, məsələn. O yolunu tapıram daha rahat. Amma belə, yəni, analıq... Çünki daha böyük problem qaziklərdir. Bəli. Çox sağ ol ki, gəlmişsin. Minnətdaram, bu günlər sənin üçün. Çox sağ olun.
Gülməli olardı ki, Avropa çempionatı gedə-gedə biz xokkeydən danışaq, amma xokkeydən də danışmamaq olmur deyə qonağım idman jurnalisti, futbol şərhçisi, Avro 2020 turnirinin ictimai televiziyadakı rəsmi səsi Elnur Əşrəfoğludur. Hoş gününüz olsun. Elnur, uzun müddətdən sonra yenidən şərhçiliyə qayıdırsan sən və bu Avropa çempionatı çərçivəsində baş verir. Bu sənin üçün, özün üçün, hardan qayıdış oldu? Çünki hara qayıtdığın aydın məsələdir, futbol, ictimai televiziya, amma hardan qayıdış oldu? Bilirsən, Fatih, nə qədər uzağa geçsən də mütləq həmən yerə qayıdacaqsan. Yəni, sevdiyin o peşəyə qayıdacaqsan. İdman bir xəstəlikdir. Futbol da, bilirsiniz, bir nömrəli idman növü kimi. Bəli, əvvəllər şərh etmişik. Ən sonuncu şərhim bəlkə də bir 10 il əvvəl olub. 10 il? 10 il əvvəl olub. Özü də bir müddət mən, bilirsiniz, yəni qonşu televiziyada idman departamentinə, daha sonra idman kanalına rəhbərlik etdim. Hətta o rəhbər olduğum dövrlərdə də şərhləri az-az aparadım. Yəni, arada fasilələrlə. Yəni, baxdıqda haradasa bəlkə də 16-17 ildi. Yəni, 90-cı illərin sonu, 2000-ci illərin əvvəlləri, onda aparırdıq. Ancaq indi, bəli, çətindir, biz bundan danışacaq sonra. Təşəkkürümü bildirirəm ictimai televiziya, bu dəvətə görə, bu dəyərə görə. Estağfurullah, çox sağ ol, sən ki dəvəti qəbul etmirsən. Gəldik, indi hələ ki oyunlar gedir, yəqin ki qiyməti də azərkeşlər, tamaşaçılar verər. Sosial şəbəkələrdə çox müzakirə olunur. Mən müzakirələrdə nəyi anlayıram? Bütün şərhlər iki hissəyə bölünüb. Kim üçünsə sənin, Asif Bağırovun, İlqar Mikayloğlunun qayıdışı, şərhçiliyə qayıdışı. Bu sanki hər kəsin, belə deyim də, cavanlığına qayıdışıdır. Yeni nəsil bəlkə daha sürətli, daha fərqli bir müzakirəyə, futbolun şərhinə öyrəşiblər deyə onlar sizin müzakirəni qəbullanamı bilmirlər, yoxsa nə məsələdirsə mən anlaya bilmək? Zövqlər müxtəlifdir. Zövqlər müxtəlifdir. Yəni, deyək ki, sürətli, sürətli o dövrlərdə də vardı. Bəli. 90-cı illərin sonu, bilirsiniz, o türklərin müəyyən təsiri, türk televiziyalarının, türk şərhçilərinin, hansı ki 90-cı illər, mən danışıram 95-96-cı il ki, Azərbaycanda yavaş-yavaş başlayırdı o mərhələ ki, Qalatasaray, Fənərbaxça, azərkeşliyi edirdilər, Beşiktaş və əlbəttə ki, Türkiyə televiziyalarını izləyirdilər. O vaxt oyunları yayımlayan Sine 5 kanalı var idi, yadınızdadırsa. Lig TV sonra. Bəli, o sonradan yarandı Lig TV, daha sonra da başqa, indi Beyin Sportdur. Yəni, oradan gəlmə vardı bir stil. Və Azərbaycana haradan gəlib bu şərhçilik stili, belə baxdıqda, deyərdim ki, Rusiya modeli var və bir də Türkiyə modeli var. Yəni, izləmişik daha çox onları. Məsələn, mən şəxsən özüm üçün örnək götürmüşdüm Nikolay Ozerovu. Aha. Bəli, baxmayaraq ki, son, məsələn, dövrlərə düşdü onun şərh edildiyi oyunları uşaqlıq illərində mən, yəni, belə izləyirdim. Ancaq sonradan həmin o video yazıları izləyərək müəyyən detalları götürürdüm. İndi zövqlər müxtəlifdir, bəli. Bir qədər çətindir indi şərh aparmaq, bir qədər asandır. Sənin üçün vacibdir, sən şərh etdiyin oyundan sonra sosial şəbəkələrdə nə yazırlar? Bəli. Bəli? Amma yenə də qayıdışdan sonra ilk şərh etdiyin oyun yadımdadır ki, Bakıdakı oyunu idi, Wales-İsveçya maçı oldu. Maçın ilk dəqiqələrində sən özünü necə hiss edirdin? Hə, problem var idi. Nə idi? Onu sən özün üçün necə izah edin? Xamlamışdım, Loril də desək. O əzələni, hə? Bəli, bəli. İndi Asif İctimai Televiziyanın sabahı saxlamayaq verilişində qəşəf bir söz işlətdi ki, necə hazırlaşırsınız? Dedim, məşq edirik, kontrolləri ilə məşq elədim belə. Mənim məşqim isə bilirsiniz nə oxşuyurdu? Bir Azərbaycan filmi var, həm ziyarət, həm ticarət. Bilirsiniz, orada Mustafa'ya deyirlər ki, Şəkidən gələn Mustafa'ya, sən sabah Türkiyə televiziyasında çıxış eləyəcəksin. O da güzgün. Onun hazırlıq prosesi yazıca gəlir də, hamam otağında, güzgünün qarşısında. Mən, yəni bu şərhə gələnə qədər, bəlkə də bir 3-4 gün, bax, bu cür hazırlaşırdı. Anladım. Bir futbol şərhçisi deyib ki, bizdə, şərhçilərdə və futbolçularda ikinci time anlayışı müxtəlifdir. Yəni, bu iki time arasındakı o fasilə var,
şahçılar da o daha tez veya daha sonra da gelebilir. Senin tempi itirmeyine ne sebep olabilir? Oyunun şerh ederken birden sadece... Oyunun gedişatı. İpin... Oyunun gedişatı. Oyunun gedişatı. Maraqsız oyun olabilir. Bu senede təsir edecek. Bəli, təsirini gösterir. Yani sen düşünmürsən mi ki, misal şu maraqsız oyunu şerhçi daha maraqlı edə bilər? Bilirsiniz, Azərbaycan millisi oynuyor ve çok nadir hallarda olub ki, Azərbaycan millisi qələbə kazanır. Rəsmi oyunlarda veya da heç heç edib. Həmin görüşleri şerh edəndə, hətta ən belə aşağı səviyyədə şerh edersənsə və o görüşdə Azərbaycan millisi qələbə kazanarsa, şerhçi number one. Bir nömrədir. Yox. Ən gözəl şərhi aparırsan və Azərbaycan millisi 5-0, 6-0 uzursa, bəli, bütün tənqidlər o baş məşqçi ilə yanaşır, futbolçularla yanaşır, şərhçiyə də deyilir. Futbolda hamı günahkardır? Oynayan, hakim, bilmirəm, məşqçi, şərhçi. Şərhçi niyə mi günahkardır? Onu başa düşməyəm. Bilirsiniz, Xoşbəxt Yusufzadə, hamımız bunu yaxşı tanıyırıq, bu insanın gözəl bir sözü var. Deyir, evə gəlirəm, həyat yoldaşım üzərimə qışqırır. İşə gedirəm, müdür üstümə qışqırır. Marketə gedirəm, satıcı qışqırır. Futbol yegane yerdir ki, mən orada qışqırıram. Çok maraqlı. Ümumiyyətlə, bu vaxta kimi şərh etdiyin ən maraqlı oyun hansı olub? Çox oyun olub. Məsələn, Dünya Çempionatının, hatırlayırsınız o vaxtlar 2002-ci ildə biz Türkiyə millisinin də oyunlarını şərh edirdik. O məlum PlayStation əhvalatı. Hatırlayırsınızsa. Yani olup oyunlar olup ancak gelin ben Azerbaycan millisinin oyunundan haber salım. Finlandiya'ya Bakı'da 1-0 hesabıyla galip geldiler. Orada Emin İmamaliyev güzel bir gol vurmuştu. Sanki öyle bir ne bileyim 70 belki de 100 illik o hissi çıxarttım ben. Ve Azerbaycan qələbe kazandı. Bəli, Finlandiya'da da güclü bir komanda değil. Ancak Azerbaycan millisi yine deyirəm nadir hallarda qələbələr kazanır. Faktiki olarak indi Avropa çempionatının iştirakçısı olan komandanı... Bəli, başka şəhərlərdə olub. Polşa ile Varşava'da oynuyoruz. Legia stadionunda. Futbolçular kaçmır. Bizim futbolçulardan sonra. 2006... Bəli, o vaxtlardır. Haradasa 2000... Torres'in vaxtı. Bəli, Torres'in vaxtı. Kaçmırlar futbolçular meydanda. Heç biri hərəkət eləmir. Və 5-0'dan sonra mən mikrofonu söndürürəm. Müəyyən təsirlər var. Orada da reportaj aparan şərhçi otağı elə bir otaq deyil, açıq bir yerdir. Sağ və sol poşalı azarkeşlərdir. Və hər gol vurulduqca, hər bir hücum olunduqca onların reaksiyası. Onlar da bilirlər ki, sən Azərbaycan üçün bunu translasiya edirsən, şərh edirsən. Və orada müəyyən hərəkətlər, o əsəb də. Sənin niyə millin belə oynamalıdır, zəif oynayır. Amma Bakıda da o 5-0'dan sonra söndürdüm. Oyun devam etdi və o vaxtı ümumiyyətlə rezerv şərhçi əyləşirdi Bakıda, studiyada və o devam elədi. Hətta elə bildilər ki, səs itibdi. Belə bir. Sonradan bunu, mən daha sonra, bir neçə il sonra bunu açıqladım. Hətta gedib o vaxt rəhbərliyə də demişlər ki, o qəsdən söndürüb, ancaq inanmamışdı rəhbər. Sağ olsun. Və əsəbimdən oyunu mən şərh edə bilmədim. Hətta sonuncu cümləm belə olmuşdu ki, bizdə futbol yoxdur və olmayacaq da. Olmayacaq da bir qədər tələsmişəm. Olmağını olacaq. Gözləmək lazımdır. Sən Zəngilanda da olmuşsun. Bəli. Zəngilan stadionu yadına gəlir. Bəli. Orada futbol oynamışsan sən? Bəli, oynamışam. Okey, stadion niyə Səməd Vurğunun adını daşıyırdı? Vardı, Sovet vaxtında belə hallar vardı. Sovet vaxtında belə hallar vardı. Şairin, nə bilim, rəssamın, memarın adını stadiona qoyurdular. Ən məşhur komanda da Zəngilanın Süsən. Ha, Süsən bizim kəndimizin komandasıydı. Hətta kəndi. Mənətli kəndi var. Yəni, mənim atam, babam, yurdumuz o kənddir. Bəli, o kəndin komandası həmişə rayon çempionu olurdu. Rayon çempionu olurdu və rayonu təmsil edirdi ondan sonraki yarışlar. Onda sizin kənddə yaxşı futbol ənənləri olur. Bilirsiniz, bəlkə də bu torpaqdandır, sudandır, olur belə. Bax, bugün Azərbaycanda da o futbolçuları tapmaq üçün axtarmaq lazımdır. Gəncəyə Azərbaycan futbolunun məkkəsi deyirlər. Gəncədə futbol olmalıdır. Orada uşaqlar həmişə yetişəcək. Tovuzda yetişəcək. Cənub zonasında mütləq olacaq. Sumqayıtda nəyə görə olur, bilirsiniz? Bir birləşmiş də oradan gəlmir. Buradan yığmadır, gəlmir. Yığma bir yığmadır. Şəhərdir, bəli. Orada da həmişə olacaq futbol. Maraqlı. Yəni bu mütləqdir. Necə olur ki, indi sosial şəbəkələrin belə populyar vaxtında futbol yenə də tamaşaçı yığır? Çünki deyirlər ki, şuurun belə Twitterləşməsi baş verir də, hər şey balaca ölçülərə doğru gedir. Sanki 90 dəqiqə niyə televizora oturub futbola baxasın?
belki de 9 saniye en esas epizodunu YouTube'da sonra izleyenler de var. Onu isteyenler de var. Ancak haricde tamamıyla başka yanaşmadı. Başka anlayıştı. Aha. Hatta size deyim, birçok ülkelerde, İngiltere'ye götürerek oyunlar tez keçirilir. Onların vaktiyle saat... Gün orta saatte. 12'de. Onların vaktiyle 12'de, 2'de, 3'de. Neye göre? Bu yayımla bağlıdır. Çünkü büyük marak var Japonya'da, Çin'de. Orada saat farkı var. Müsbet olarak 5-6 saat. Yani daha çok ölkede onlar belli, prime time'da bakmak için oyunları İngilizler oynuyorlar o saatlerde. Hatta İtalyanlar da artık bunu edirlər. Ve çok nadir hallarda oyunlar gece olur. Yani deyirdim ki 11'de, 12'de. Düzü Şampiyonlar Ligasında bunlar pozulmur. Ancak bugünkü günde orada farklı bir yanaşmadı. Yani sabah futboldu. Benim doğma komandam oynuyor. Götürək İngiltere'de Newcastle'ı. Hemen şehir, hemen gün o futbolla yaşayır. Yaşayır. Futbol keçirilen saatte küçede adam görmersen. Hatta oranın iri bir ticaret obyektinde adam görmersen. Ya stadyondadır, hoşbəxt insanlar ki bilet tapıblar stadyona gedirlər. Ya publarda, ya evlerinde. Televizya karşısında öz komandalarını oyunu izleyirlər. Almanya həmçinin, İspanya həmçinin. Ona göre de onlarda anlayış tamamıyla fərqlidir. Jurnalistler arasında keçirilən o futbol yarışlarında həmişə sənin adın mütləq çəkilir və bombardirlər siyasında. Elə şey var ki, onu da misal üçün gol vurmaq bacarığın kimi bacarmaq istəyirdin, amma bacarmırsan. Bəlkə də var. Belki de var, gel bunu demeyek. Belki de var. Ancak jurnalistlerin şempionatında benim gol vurmağımın da yani bir sebebi var. Komanda yaxşı olub. Komanda yaxşı oynayıb ki. Kim yaxşı daha pas verir? Var. Uşaqlardan var. Yani bugünləri idman jurnalistler arasında da yaxşı oynayan uşaqlar var. Çoxdur. Ve hatta mən bir faktı geydim, maraqlı bir faktı. Deməli biz Moldova turnire gitmişik. Orada Avropa kuboku keçirilir. Elbette jurnalistler arasında. Belə bir yarışdır. Ve bir anlığa görürüm ki, komandada hücumsuz çoxdur. Erkin komandadadır, Gündüz komandada. Komandada hücumsuz sayı çoxdur, Emin komandada. Ve məcburən arxa xətdə keçirəm ben. İkinci yeri duruq hemen turnirde. Heç kimin gözləmədiyi bir halda. Halbuki biz outsider hesabı olunurduk. Ve ben turnirin en yaxşı müdafiətçisi mükafatına layık gördüler. Süper. Təsəvvür edirəm. Sən bombardir ol ola. Sən işinlə əlaqədar... Mən deyirdim onlarla, ama sonra araştırdık ki 100'den çok ülkede olmuş. 102. 102. Buna inanmırlar. Çok adam. Yani, dostlarım şeydi, inanmır. Yakın dostlarım. Ben sen daha çok diyeyim. Ülkemizde bazı seyahat veriliş yaparcılar var ki onlar o kadar ülkede olmuyor. 102. Bak hardan diyeyim size. Dominikan'dan, Barbados'tan, Trinidad Tobago'dan, Brazilya'dan, Venezuela'dan. Trinidad Tobago hakkında hele danışacağız. Hara? Sen hele bundan sonra 10 defelerle de gayetmaya hazırsın. Aha, ülke olarak. Ülke olarak. Ülke olarak. Avustralya. Avustralya. Təbiyyəti mi hoşuna geldi? Çexiyada belki de bir 10 dəfə olmuşam. Yenə də istəyərəm. Yenə də istəyərəm. Praga ümumiyyətlə gözəldir. Gözəl. Anladım. 2005-ci ildə isə siz o vaxt Trinidad Tobago'ya gəlirsiniz. Və bizə danışdılar ki, orada bir məşhur oyun olub. Yəni, belə deyim də, uşaqlarla mı oynamışsınız, yoxsa nəsə? Bu nə hekayədir? Karib. Karibin sahillərində. Deməli, futbolçular istirahətə gediblər. Milli komandanın oyuncularıdır. Rail Məlikov, Axtiyamov, uşaqlar hamısı oradadır. Və birdən görür ki, orada uşaqlar futbol oynayır. Bir anlığa, həmin o çimərli futbolu, biz də onlara qarşı oynadıq. Onlar isə bilmirlər. Mən də həmin, onlar da bilmirlər. Biz millik, Azərbaycan millisi. Hələ Trinidad Tobago'da oynayırıq bunu biz. Və sizi inandırım, güc bəla ilə məğlubiyyətdən qurtulduq. Hesab 2-2 oldu. Güc bəla ilə. Yəni, necə oynayırlar onlar? Və bu sadece küçədən keçen uşaqlarıydı. Bəli, bəlkə də dua etdik ki, onda Torres idi baş məşqçisi. Yaxşı ki, o bizi Braziliya aparmayıbdı. Braziliyada uşaqlar bizə başqa bir master class keçərdi. Bu onun təşəbbüsü idi Trinidad Tobago. Trinidad Tobago, Trinidad Tobago ilə bağlı maraqlı bir faktı da qeyd edim sizə. Deməli, gəlib düşürsən orada, Trinidad var, Tobago var. Bu iki adadır. Bəli, hava limanı Tobago'dadır. Tobago'dadır, amma paytaxt şəhər Port of Spain Trinidad'dadır. Tobago'da hava limanında düşdük. Və indi getməliyik bu tərəfə, adaya, Trinidada. Dedilər katerlərlə, ancaq bura qol çəkin. Nədir bu qol çəkmək? Sizi dəniz quldurları yaxalasa... Bizlik deyil. Bizlik deyil.
dəniz qulduları sizi yaxalaya bilər. Uzaqdan nəsə görünür. Öldürə bilər, pullarınızı ala bilər. Ən yaxşı halda. Ən yaxşı halda. Və ikinci, onda futbol rəhbərliyi, federasiya rəhbərliyi. Soruşdu, bəs ikinci variant nədir? Dedi ki, onda təyyarlar vardı, o məşhur biz dediyimiz kukuriznik təyyarlar. Onlarla gedə bilərsiniz. Hə, dedi, biz onu seçirik. Super. Bir neçə reislə, bilirsiniz də, orada da çox adam yerləşmir o təyyarlaya. Bir neçə reislə uşaqları digər adaya daşıdı. Mən isti yerlərdən soyuğa keçmək istəyirəm. Sən həm də xokkey azar keçsin. Ha, xokkey. Onun tarixçəsi hardan başlayır? Uşaq vaxtımdan o da. Necə oldu ki? Kimin evdə atam azarkeşlik edirdi futbola, xokkeyə. O vaxtı sovetlər vaxtı, yəni elə bir sovet kişisi yox idi ki, xokkeyə və yaxud da futbola azarkeşlik etməsin. Əlbəttə ki, onlar azarkeşlik edirdilər SSR-yə. Amma nədənsə məndə uşaqlıqda bir Kanadaya bir məhəbbət yaranıb. Bu SSR-yə qarşı sən azarkeşlik edirdin, yoxsa Kanada? Qarşı olaraq yox, sadəcə olaraq Kanadanın göstərdiyi yox xokkeyi. Bilirsiniz, o vaxt Kanadalılar hər çempionatda o profesionalları, peşkarları gətirmirdilər. Onlar gəlmirdilər o çempionatlara. Ona görə də dünya çempionu daha çox SSR olurdu. 20 dəfə, 20 neçə dəfə onlar olublar SSR çempionu. Dünya çempionu SSR komandası. Amma Kanada gələn, onlarda bir yarış vardı. Dekabr ayının sonlarında keçirildi. Kubok Kanada, Kanada Kubok adlanırdı. SSR millisi ora gedirdi. Bax, orada çox çətinlik çəkirdi. Orada artıq o 70-ci illərdə o super seriya vardı. Espozitoya qarşı oynamaq və yaxud da sonraki illərdə Wayne Gretzky-yə qarşı oynamaq onlara çətinlik yaradırdı. Doğru SSR də qələbə qazanırdı, ancaq Kanadanın qələbəsi çox olurdu. Bax, son çempionatı götürək, dünya çempionatını. Baxmayaraq ki, orada hal-hazırda Stanley Kuboku gedir. Bilirsiniz, Kanada və Amerika xokkeyçilərdən ibarət. Tam olaraq o peşəkarlar gəlməyib bu çempionata. Ancaq o komanda 3 görüş uduzmağına baxmayaraq, çempionatın ilk görüşü, 3 görüşünü uduzmaq, gəldi sonunda çempion oldu. O xarakter, o oyun üslubu dəhşətlidir. Və bir də onların, bilirsiniz, bayrağında çinar yarpağı var. Bəli. Çinar. Bəlkə də zəngilanlı olmağım. O çinar məsələsi, çinar məsələsi, bilirsiniz, dünyada çinar qoruğuna görə Kanada birinci yerdədir, Zəngilandakı o bəsit çay qoruğu o ikinci yerdədir dünyada. Avropada isə o qoruq birinci yerdədir. Birinci yerdədir. Mən deyim ki, Kanadan bayrağında ağcaqayın yarpağıdır, amma o doğrudan da çinar yarpağına da oxşadığına görə mən indi anlayıram sən o məhəbbətin haradan qaynaqlanır. Mən hiss edirəm ki, biz sənlə hələ belə deyək, bir axşam da söhbət edə bilərik. Çox heyf istəyirəm ki, indi ayrılmalı olacaq, amma yenə görüşmək ümidiyle. Gələn mövsüm bir dəfə də indivanında səni qonaq etməyə şad olaraq. İnşallah. Təşəkkürlər gəlir. Uğurlar sizə də. Çox sağ olun. Sağ olun. Haradasa 100 il bundan əvvəl Azərbaycanda qadınlar səs vermə hüququnu əldə etdilər. Maraqlıdır ki, ondan əvvəl qadının səsi heç muğamda da zilə çıxa bilməzdi. Daha çoxun deyim, qadın xanəndələr qadın paltarında adam arasına da çıxa bilmirdilər. Görürsünüz, bir əsr nəyə qadirdir? Bizi səsinin əsrinə çevirən xalq artisti Aygün Bayramova bu axşam Fatih İndivanındadır. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gününüz olsun. Aygün xanım, ilk öncə sizi uşaqlığınızın ən vacib şəhəri, uşaqlıq məktəb illərinizin keçdiyi Ağdama qayıtmağınız münasibəti ilə təbrik edirəm. Çox sağ olun, minnətdarım. Mən bilirəm ki, bu sizin ən böyük arzunuz idi. Bax, indən belə ən böyük arzunuz nədir? Doğrudan da, Fatih bəy, ən birinci arzumuz o idi ki, biz torpaqlarımıza qayıdaq. Çox şükürlər olsun. Və təbii ki, indi də hamının bir arzusu var ki, o insanlarımız öz torpaqlarında firavan, gözəl yaşasınlar. Bax, o günü gözləyirəm ki, nəinki Ağdam, ümumiyyətlə, bütün o azad olunmuş Qarabağımız, inşallah ki, o insanları mən ora, o bax, o köçün görüm, o yaşayışın görüm
Ve tabii ki bundan güzel ne olabilir? Təsəvvür edirəm. İndi nəinki ölkəmizin, biraz dünyanın da yani gen en büyük arzusu ondan ibarətdir ki, bu pandemiya bitsin. Siz evvelki günlerin en çok ne için darıxmısınız? Tabii ki sahne için, konsertler için, tamaşaçı için. Hakikaten o kadar darıxmışıq ki, herden insan deyir ki, ay Allah, bu ne zaman bitecek? Bir normal hayatımıza qayıdaq. Bir çox musiqiçilər deyir, məndə sanki bir atrofiya oldu. Mən heç bilməm necə qayıdacağım. Belki öyle insanlar da var ki, belki o bilmirəm. Ama mən... Səbirsizlənirsiniz. Tabii ki, gözləyirəm. O günleri gözləyirəm ki, inşallah o gözəl səhnələrimizə qayıdaq. Konsertlerle, çıxışlarla. Yani onun səbirsizliklə mənə elə gəlir ki, nəinki musiqiçilər, ümumiyyətlə bütün dünya bunu gözləyir. Bəs pandemiyanın sizin üçün yaxşı tərəfi oldu mu? Yaxşı tərəfi... Üzünüzdeki ifadədən görürüm ki, olmayıb. Cevap verməyə bilərsiniz, mən başa düşürüm. Yaxşı tərəfi sözün açığı, nə deyim sizə? Online dərslər bitir. Yine bugünümüzə də şükürlər olsun. Maşallah. Online dərslərimiz bəli bitib, indi hal-hazırda tələbələrimiz imtihan verir. Çətin idi online dərslər sizin üçün? Sözün düzü çox çətin. Biz öyrəşmişik tələbə ilə auditoriyada üz-üzə, göz-gözə. Bəli, biz onun gözəlliyini, onun yerini heç nə verə bilməz. Heç bir online dərs onun yerini verə bilməz. Tələbələrinizdən danışmışkən, ümumiyyətlə hər dəfə tələbələr, özdə yeni tələbələrlə işləməyə başlayanda, bəli, sizin olaraq ilk məsləhətiniz nə olur? İlk məsləhət, əvvəlcə onu deyim ki, Fatih bəy, mən tələbənin, müəllim nə istəyər ki, tələbənin səs olsun, səsinin gözəl tembri olsun. Əlbəttə onlara mənim tövsiyələrim çox olur ki, onlar yaxşı tələbə olsunlar, onlar yəni bu sinifdə nələr keçilir, hansı muğamlarımız biz keçirik, o tələbələr onu mükəmməl öyrənsinlər. Əlbəttə biz də tələb olmuşuq. Mən həm Asəf Zeynal Adına Musiqi Kollecini bitirmişəm, həm Musiqi Akademiyasını bitirmişəm. Şövkət xanım kimi, Arif Şövkət xanım da sizə dərs deyir. Asəf Zeynal'da. Asəf Zeynal'da. Arif müəllim isə artıq. Arif müəllim Musiqi Akademiyasında dərs deyib. Bəli, yəni biz belə görmüşük. Biz ümumiyyətlə o müəllimlərimizi biz o qədər dərs vaxtı biz elə həyəcanla gözləmişik ki, məsələn Şövkət xanımı, Arif müəllimi, biz onları necə deyim, elə bir ki, bir əl çatmaz kimi biz görürdük ki, yəni ki, biz bugün görün hansı sənətkarların tələbəsi, onlardan dərs alırıq. Şövkət xanımla bağlı ən yadda qalan xatirəniz hansı olub? Şövkət xanımla o qədər gözəl xatirələrimiz var ki, mən sizə deyim ki, Şövkət xanımla mən təhsil almamışdan öncə mən bu sənətə, yəni Ağdam rayonundan müsabiqə ilə gəlmişəm. Özdə hətta sizə deyim ki, yəni çox insanlar bilir, mən 3 dəfə Bülbül adına orta ixtisas musiqi məktəbinə qəbul olmuşam. Amma biraz evin o belə deyək də o ən balacası olduğu üçün biraz Bakı şəhərinə gəlmək mənim üçün biraz nə bilim, deyirdim ki, valideynlərimdən uzaq qalmaq biraz mənim sözün açığı bu qorxudur. Qorxutmaq demək yox, deyirdim necə qalacağam onlarsız belə falan, amma üçüncü dəfə mən artıq o münsif heyətinin o dahi sənətkarların qarşısına çıxanda Arif Babayev, İslam Buzayev, Vasif Adıgözəlov, Şövkət xanım kimi artıq onlar mənə dedilər ki, bu necə işdir ki, sən hər il belə bu müsabiqədən keçirsən, amma gəlmirsən. Sözün açıq, bu söz məni səhnədə tutdu. Amma mən onlara söz verdim və verdiyim sözü də tutdum və təbii ki, mən Bakıya gəldim. Şövkət xanım artıq məni bilirsiniz, tələb olanda müsabiqələrdən tanıyırdı. Öz həmişə mənə deyirdi ki, sən mənim ərköyün qızımsan. Anladım. Yəni... Şövkət xanımın sinifi demişkən, mən əminəm ki, sizin ad və soyadınız A və B hərflərlə başladığı üçün öz sinifinizin jurnalında 100% sizin adınız həmişə birinci olub. Aygün Bayram. Bəli. Bir şey maraqlıdır, bu sizə hər hansısa bir narahatlıq yaşadıbmı? Həmişə sizi daskaya çağırırlar, yox? Heç vaxt, mən inansız o barədə mən düşünməmişəm ki, o məndə nəsə bir narahatçılıq yaratsın. Evet. İfaya siz çox erkən yaşlarından başlamışsınız. Bu 8 yaşında. Hə, bu bəs o deyilə səsin sınan vaxtı falan bundan ehtiyat etmediniz mi? Yəni siz ehtiyat etmediniz yaxşı valideynlər? 8 yaşında mən başlamışam oxumağa Ağdamda Qarabağ Bülbülləri ansamblıyla. O vaxtı yox, hələ səsin dəyişən vaxtı 12-13 yaşından sonra olur.
Ama mən sizə deyim ki, o qız ifaçılarında o qədər özünü biruzə vermir. Bu əsas oğlan ifaçılarında, bəli, görsünüz necə səs necə dəyişir. Ona görə də ola bilər ki, səsin biraz dəyişkənliyi, müəyyən bir cüzi ola bilər, bir problemlər ola bilsin. Amma ciddi problemlər xeyir, qız ifaçılarında bu yaranmır. Bakıya oxumağa gələndə bayaq dediniz, harada 16 yaşınız var idi, hə? Bəli. Siz paytaxta gələndə ümumiyyətlə Bakıda sizi ən təəccübləndirən şeylər nə idi? Ən qəribə gələn şeylər nə olmuşdu? Nə olur ki, deyim ki, nəyəsə belə, ümumiyyətlə mən sizə bir dəqiq, bax, belə bir olan bir şey deyim ki, mən təəccübləndirmək ümumiyyətlə çox çətin məsələdir. Doğrudan. Mən dünyanın o qədər ölkəsində olmuşam. Amerika, Kanada, Britaniya, çox ölkələr sayıram, bəlkə bir 25-dən yuxarı. Amma o qədər belə təəccüb sizə doğurmayıb o qədər də. Bakı da mənim üçün öz vətənimizdir, torpağımızdır, yəni öz şəhərimizdir. O qədər məni ancaq maraqlı olub təhsil. Yəni təhsil oxuduğum, təhsil aldığım kollec, təhsil aldığım musiqi akademiyası, müəllimlərim, təhsilim, yəni ifaçılığım, səhnə mədəniyyəti. Məni bunlar daha çox maraqlandırıb. Yaxşı, bəs Bakının sizə verdiyi əsas dərs nə oldu? Bakının mənə verdiyi dərs, təbii ki, biz, hə, bax, bu çox gözəl bir sualdır. Məsələn, mən gəlmişəm Ağdam rayonundan, insan o qədər, necə deyim, bəzi bir şeylər var idi ki, mən düzdür, mən gələndə 16 yaşım olsa belə, amma çox belə çılğın, çox belə həssas, hər şeyə belə münasibət bildirən, getdikcə müəyyən bir şeylər vardı ki, mən onları artıq kənara qoydum. Anladım. Bu arada siz qadın sürücüsünüz. Sükan arxasındasınız. Nəyə görə cərimələyiblər sizi sonuncu dəfə? Sonuncu dəfə mən 17 ildir maşın idarə edirəm. 28 may günü, hansı gün ki mən heç evdən çıxmamışam, amma mənə SMS radar gəlir. Orada yazılır axı, video, foto, baxa bilərsiniz, hansı küçədə qaydanı pozmusunuz. Mən də baxıram ki, bu mənim maşınım deyil. Bu tamamilə başqa, bilsiniz, orada sadəcə hərif fərqi. Hərif. Məndə ikisidir baş hərif. Orada haş ikisidir. Təsəvvüzə gətirirsiniz. Baxıram ki, Dilarə Əliyevə küçəsi, Qalim Vagin, 4 dənə şəkil. Mən də müraciət etdim, bina nəqliyyat çəkmişdi onu. Mən də müraciət etdim ki, bir baxın görün bu. Mən ümumiyyətlə o yol qaydalarını, sonra harada gəldi maşını park eləyib getmək, bu şeyləri qətiyyən sevmirəm. Bu hiss olunur ki, ziyalı adam belə eləmir. Hansı ölkədə qastrolda olanda siz başa düşdünüz ki, doğrudan da musiqinin dili yoxdur? Ümumiyyətlə, mən bayaq dediyim kimi çox xarici ölkələrdə olmuşam. Müxtəlif mən salonlarda, konsert salonlarına çıxmışam. Doğrudan da mən həmişə elə fəxr etmişəm ki, doğrudan mən Azərbaycanlıyam, bizim belə möhtəşəm musiqimiz var. Mən son onu iki dəfə axırıncı səfərlərimdə, iki dəfə Fransa səfərimdə elə bil ki, qürur duymuşam da mən, bu musiqini oxuyuram, insanların dinləməyini görmüşəm. Hətta mən o konsertin birində bizim musiqiçilər, özü də orada kvartet idi, tək yəni tarkaman deyildi, kvartet müşahidə edirdi. Hətta dedilər ki, Aygün xanım, siz o köhnə bir romans idi, vaxtında bunu Şövkət Ələkbərova oxuyub. Sözləri də Nizami Gəncəvinində çox möhtəşəm bir romansdı. Mən onu da canlı olaraq ifa edirdim. Bu musiqçilər mənə dedi ki, Aygün xanım, səhnədə biz bir təhər olmuşduq. Siz necə özünüz bunu? Dedim, elə mən özüm də bunu oxuyanda, mən elə bil ki, bir kövrəldim. Həm Şövkət xanımın o möhtəşəm ifası, həm sözlər orada o qədər təsirli idi ki, siz musiqini ümumiyyətlə nəyi ifa edirsəm, mən həmişə deyirəm ki, elə bir mahnılarımız var ki, elə bir bəstəkar mahnılarımız var ki, muğamlarımız var. Bunu illərdir biz qulaq asırıq, dinləyirik. Amma sən onu tamaşaçıya
özün kimi gerek təqdim edəsən. Mən hər zaman, hər zaman elə bizim xalq mahnılarımız var ki, bizim böyük ustadlarımız, böyük sənətkarlar hamısı deyib ki, necə bu mahnını, necə Aygün xanım, bunu necə siz, bunu yaratmışsınız. Mən demişim, əstağfurullah, sizdən sonra mən bunu, yox, qızım, elə demə. Dəfələrlə Əli Baba müəllim bu sözü söylüyüb, Arif Babayı, Canəli Əkbərov, çox sənətkarlardan mən bunu eşitmişəm. Şövkət xanıma qismət olmadı, amma mənə həmişə deyirdi ki, sən yaxşı ifaçı olacaqsan. Bəlkə deyirdi mən, Aygün qızım, onu görmərəm, amma mən bilirəm ki, sən gələcəkdə yaxşı ifaçı olacaqsın. Mənə deyiblər ki, siz çox yaxşı yeməklər də bişirirsiniz. Siz hər bir xanım mənə elə gəlir ki, bişirməlidir də yemək. Amma siz özünüz başa düşəndə ki, misal üçün, bax, bu dəfə nəsə alınmadı. O xörəklə neynirsiniz? Elə olmuyor ki, deyim ki, nəsə alınmadı. Çünki biz siz niyə? Bu, anamın əlinin duzu. Demək olar ki, bizə keçib, bəli. Ona görə də xörəklər həmişə deyərdim ki, tərif etmək istəmirəm, amma... Yox, artıq tərifi gəlib çatır. Hə, dadanlar bilir. Yaxşı, Aygün xanım, bəs sizin axı həm də bir növ degustator kimi fəaliyyətinizdə olub da, yəni müxtəlif ifaları dinləyib qiymətləndirmək, münsif fəaliyyətinizi yəni nəzərdə tuturam. Münsif olmağın çətin tərəfi nədir? O qədər o çətin bir məsələdir. Çünki müəllim olanda mən başa düşürəm, sən əvvəl öyrədirsən, sonra... qiymətləndirsin. Burada isə sən öyrətmədiyin adamlar da səninlə... Təbii ki, yəni bu çox çətin məsələdir əslində də. Bir siz necə? O bəzən ifaçıya, məsəl üçün o qüsurları deyəndə çox ifaçılar onu qəbul etmir. Amma bəlkə zaman keçər onu, mən heç vaxt yəni ifaçı, əgər o ifaçı istər qız, istər oğlan, hər hansı bir ifanı gözəl təqdim edirsə, mən ona necə pis deyərəm? Haq varaq. Yox, yox, bu mənada mən ədalətdə olduğunuzu düşünəm. Amma mən işin çətin tərəfi, sizin üçün... Çətin odur ki, o qədər olub ki, məsələn, canlı efirdir, məsələn, öz fikrini bildirirsən, ay çıxırsan onun anası zəng vurur, atası zəng vurur, nə bilim, bir qohumu zəng vurur. Niyə elədir? Niyə, Aygün xanım, siz orada, məsələn, mən də deyirəm ki, burada hamı mənim üçün eynidir. Yəni, heç kim burada mənim qohumum deyil. Mən belə adamam ki, inanız ki, Fatih qohumum da olsa, səhvlərini orada deyəcəyəm. Yəni, mən belə xəsiyyətli bir adamam. Çox olub, inanın ki, olub ki, valla bir gündə bir adamın xalası nə qədər zəng vurar adama. Axırda dedim ki, valla nə istəyirsiniz, qoy bu müsabiqə... Çıxın bir də çıxın, başqa cür deyim. Oradan da həqiqətən də baxıram ki, məsələn, orada 5 ifaçı yaxşı ifa edirsə, mən, məsələn, olur ki, münsif heyətindən də bəzən sənət yoldaşlarımızdan, dostlarımızdan olur ki, görürsünüz ki, bilmirəm, nəyəsə xatir, yaxşı o qədər ifa olunmayan ifanı tərif edir. Olur, olur. Yaxşılar çox olur. Bəs həyatda hər hansı bir qərar verərkən ən çox məsləhət aldığınız adam kimdir? Sözün açığı, mənim yaxın ətrafım çox vaxt çoxları məndən məsləhət alır. Bir iş üçün. Hətta elə mənim rəfiqəm var ki, çox belə həyat təcrübəsi, ondan deyərdim ki, belə, yəni həyatı başa, necə deyimiz sizə, elə bil ki... Sizə elə gəlir kənardan ki, o daha çox bilir. Yox, mən elə bilirəm ki, onu mən deyirəm ki, deyirəm, məsələn, məsləhət eləyəndə qalıram belə ki, deyirəm ki, deyir, yox, sənə ehtiyac, çox rəfiqələrim var belə. Doğrudan da həqiqətən özüm də mətəl qalıram ki, yəni deyirəm ki, çox sağsınlar ki, məsləhət eləyirlər. Sizə məsləhəti üçün müraciət edilən ən gülməli hekayə hansı olub ki, bunu da mı mənimlə məsləhət edirsiniz? Hə, o da var. O da var demək istəmirəm. Deyirəm ki, axı bu adi bir şeydir, buna görə məsləhət nəyə lazım idi ki, elə bunu özüm də düşünüb qərar verə bilərdim. Qadınlardan adətən yaş soruşmurlar, mən də soruşmayacağım. Sadəcə özünüzü indi... Neçə yaşında hiss edirsiniz? Bu daha vacib. Yalnız ki, o yaş düşüncəsi mən heç vaxt fikirləşmirəm. Mənə o qədər önəmli deyil. Mən əgər, necə deyim, ümumiyyətlə düşünmürəm də Fatih Bey. Desəm, valla, inanın ki, bəzən insanlar olur ki, ad günü olanda o qədər belə fikir eləyirlər. Deyirəm, nə olub, nə xəbərdir? Deyir ki, bir yaşda qocaldım. Bir yaşda deyirəm, nə xəbərdir, nə gözəl. Hər yaşın öz gözəlliyi var da, onu durub bir faciəyə çevirmək, mənə elə gəlir ki, ona ehtiyac yoxdur. Mənim üçün o qədər şükür Allaha, yaşayırıq, normal, ətrafımızda yaxşı dostlar,
Arada bir hele daha ne gül olmadı. De hediye edildi. Ay çok sağ olun. Ne çok güzel sağ olun ki gelmiştin. Minnettarım. Evet. Teşekkür ederim. Sağ olun. Teşekkür ederim. Bu akşamı bağlayan ise dizi olacak. Bu cavan oğlanı hələ tanımayabilirsiniz ama gelen il bu vaxtı eminim ki her yerden onun sesi gelecek. Gelmese daha günahkar ancak özüdür. Mənim dediklerimde Səbəbsiz Deyil, Səbəbsiz adlı hələ YouTube'dan da gizli mahnısı ve dizi özü Fatih'in divanında. Sensiz